Hoş gəlmisiniz, hoş gəlmisiniz. Təşəkkür edirəm. Yuxarıda çağırdım, gəldim sənin doğum gününü. Çox, doğum gününü. Yuxarıda çağırdım, sən onu yuxarı. Yox. Yuxarı çıxın, orada çıxardım. Niyə ki, yuxarı. Çox sağ ol, çox sağ ol, Allah köməyin olsun. Sən? Allah sizə dəyiləsin. Neçə elini sən el məktaba sərf eləyibsən? Mən anadan olanla. 45 il işləmişəm. 45 ilini sən kitabxanaya sərf edibsən. Uşaqlara kitab veribsən ki, elm öyrənsinlər, kitab öyrənsinlər. Ödüm onlarda çox oxumuşam. Mədəniyyəti təbliğ eləmişsən. Ödüm onlarda çox oxumuşam. Solmaz xanım, ödüm onlarda çox oxumuşam. Mədəni oxumuş gözəl bir qadınsan, bir anasan. Və sənin rəhmətlik həyat yoldaşın, Vaqif kişi də Allah ona rəhmət eləsin. Onun, mən o çox səmimi, gözəl bir insan idi. Çox sağ ol. Mən sizin evinizdə olmuşam da bir neçə dəfə. Sizin çox-çox belə bəli, biz onunla o çox da çox bağlıydıq bir-birimizə. Mən də gəlmişəm, rəhmətə getdi, çox üzüldük də. Bildim ki, sənin doğum günündür, gəlib səni təbrik eləməsəm düz gəlməz. Kişisin doğum günü olar. Allah rəhmət eləsə, neynəmə gələr? O tazəsi birini mə təbrik eləyirdi. Doğum gününüzü bir daha təbrik eləyirik. Çox sağ olun. Hələ siz də tədbir deyiriz, mən orada bildim ki, doğum gününüzü. Qoç bildim ki, gələn bax, bu doğum gününüzü bildim ki, sizi bir... Qardaş deyirdi, bir şahından düşür. Mən də elə, bəli, bəli, elə bax, bir onun qoyu, onun da ruhu şad olsun. Can sağlığı arzulayırıq. Sizə dünyanın bütün gözəlliklərini arzulayırıq. Muradallı kəndinə də hörmətim böyükdür. Və belə düşünürəm ki, Muradallı həmişə mənə elə yanaşıb ki, elə bil... Elə bil ki, bu kənddə doğulub duymuşam. Əvvəl belə bir şey görməmişim, yəni bu reallıqdır. Yani, arada gəlib belə olmaq yaxşı şeydir. Cəmatın hörməti sizə qarşı böyük olur. Deputat seçilməmişdən deputatımız. Orada ki, o kimləsə danışdı, kövrəldüzə, yaduza gəldi, zal ağladı. Ondan mən simpatiyam artıb. İnsan ağlamağı bacarırsa, mən kitabxanasıyam. İnsan ağlamağı bacarırsa, o bir insan ağlamaq. Zülüm odur ki, ağlamağı bacarmayasın. Siz orada zal ağlattınız. Yəni, kim isə nəsə demişdirsə, bilməm, yoldaşı ölən adam idi, nəsə demişdi, orada siz ağladınız. Ağladı zalda bunu. Bütün hamı ağladı, inan. Çox adam hönkürtümə çaldı, içi mən qarşıq, amda olsun Allah'a.